ama gözlü senden ayrı tezden açık vaktsiz olur neyden bahçamızda kızıl güller her sen tezden açık vaktsiz olur neyine nergisleri gözü yaşla dolanda ben öşeler bakıp gemgin olanda gelen dilim gözü yolda yalanda ya sevenler saçını yolur neyden veren fili gözü yolda kalanda ya sevenler saçını yolur neyden çiçekleri çekil gözü intizar ayrılıkta biter dünya yara salır neyden yaz akşamı sen bil ki bu dünya ezil ezil yara salır neyden yolunda kalır bakışları neyden çiçekleri çekil gözü intizar ayrılıkta biter dünyada ne var çiçekleri çekil gözü Hazır ya da salır neyden Hazır ya da salır neyden
senden ayrı gece. Salam əziz tamaşaçılar. Kamran, mən çox fikirləşdim ki, səni necə təqdim edim, ancaq deyəcəm. Kamran Abdullazadə çox istedadlı müğənni və maraqlı insan. Xoş gəlmişsən. Təşəkkür edirəm. Xoş günümüzə gələk. Mən də çox şad oldum ki, bu günləri sən məsləhətçindəyəm. Mən düşünürəm ki, tamaşaçılardan üzr istəyirəm. Təranə mənim ən yaxınım olduğum üçün mən sən deyərək müraciət edirəm. Düşünürəm ki, bu problem olmaz. Mən istəyirəm, çünki tamaşaçılar bizim aramızdakı səmimi olan münasibəti bilsinlər. Amma yenə də biz siz deyək. Doğru, tamamilə doğru. Kamran, sən uşaqlıqdan oxuyursan və mən çox gözəl bilirəm ki, Bənövşə xorunda oxumusan, bu barədə zəhmət olmasa. Bəli, o vaxtlar məktəblərdən yığırdılar təbii ki, şagirdləri və mən 12 dövrəli musiqi məktəbində fortepiano şöbəsində təhsil alırdım. Elə oradakı... Mən bu yaxınlarda bilmişəm. Ki, sən fortepiano ilə məşğul olmuşsun. 12 dövrəli məktəbdə və oradan bizi bir neçə tələbə şagirdləri apardılar həmən Əfsər Cəmanşırımın yanına. Elə oradan da o macəra başladı. İlk oxuduğum mahnı nə idi orada? Çox gözəl yadımdadır. Bu, Novruz bayramından öncə idi və biz Novruz çəkilişlərini hazırlaşırdıq. Hətta ondan belə çox maraqlı, gülməli bir anım da var. Deməli, mahnının adı Salamladıq, sönbülü açıldı Novruz günü, bağda çiçəklər açdı. O mahnını məşq edirdik. Mən də, deməkdə hələ, deyəsən, səhv eləmirəmsə, 3-cü sinifdə oxuyurdum. Yoxsa 5-də ola bilər səhv eləyərəm. Bizim vaxtda 3-dən 5-ə keçid var idi, belə bir balaca keçid. Deməli, mən gördüm ki, sopranolarla bir yerdə mənə biraz çətindir. Çünki mən baritonam və mənim üçün hələ özüm də səsimin nə olduğunu bilmirəm. Mən də yaxınlaşdım Əfsər müəllimə, dedim, Əfsər müəllim, olar mən altlara keçim. Yəni, mənə biraz orada sanki Əfsər müəllim adətən belə şeylərə çox kəskin reaksiya verirdi. Gördüm, heç bir söz demədi və mənə dedi, otur keç balam, get. Mənim heç xəbərim də yoxdur ki, altlar tamamilə mahnının başqa partiyasını ifa eləyir. Mən də başladım, salamladıq, bülbül. Görürüm, ətrafımdakı olan uşaqlar tamamilə başqa partiyə. Mahnı bitəkim, dedim, Əfsər mənim, onlar mən öz yerimə qayıdım, dedim, mən bilirdim bunun axırı belə olacaq. Ona görə mənə təzdən yerimə qayıtardı. Onunla da bərabər çox belə, yəni necə istədiyim, artıq 9-cu sinifə qədər mən Bənövşə xorunda yəni o solistlərdən biri oldum. Sevirdim oxumağı. Mən ümumiyyətcə özümü tanıyandan dilim də bir bağlıca pəltə idi uşaq vaxtında. Deyirdim ki, mən SSR xalq artisti olacaq. SSR yoxdur. SSR xalq artisti. İndi SSR də yoxdur. Çox qəribədir ki, başqa bir fikrim yox idi. Həqiqi mənada başqa bir fikrim yox idi. Mən həmişə deyirdim ki, mən xalq artisti olacaq. Nəsə, indi hələ ki, o yoxdur, amma yenə də hər halda sənətdəyəm. Böyük məmniyyətlə bugün sənin gözəl mahnılarını eşidəcəyik. Əziz tamaşaçılar, onu da demək istəyirəm ki, Kamran məhz mənim verilişimə görə bugün buradadır. Bir həftəlik Moskvadan bura qonaq gəlib və mən bilirəm ki, bu yaxınlarda onun uğurları daha da bol olacaq. Mən sənə təşəkkür edirəm. Mən sənə təşəkkür edirəm. Ümumiyyətcə, bütün heyətə təşəkkürümü bildirirəm ki, bu gözəl dəvət üçün. Qonaqlar kimi soludu məhəbbəti Yanıb ağlar kimi Yenə payız gəldi Qonaqlar kimi soludu məhəbbəti Yanıb ağlar kimi Ürəyi pıçıldayır Ürəyi pıçıldayır Dodaqlar kimi Dodaqlar kimi Küləy niyə belə əsir sən külə Niyə ümidimi kəsir sən külə Küləy niyə belə əsir sən külə Niyə ümidimi
yine seni sen güler. Mən bilirəm ki, sən Neft Akademiyasını bitirmişsən. Bir sual verəcəm. Daha doğrusu iki sual. Əvvəl iki sual verəcəm. Niyə Neft Akademiyası, ikincisi də ki, sizin sonuncu dəfə qazdığınız quyunun o sual mənə çox tez verir. Dərinliyi nə qədərdir? Hər halda 3-4 metrə deyil. Üçün yanına bir neçə sıfır da əlavə eləmək lazımdır. Nəyə görə Neft Akademiyası valideynlərimin istəyi ilə idi və mən heç peşman deyiləm. Mənim əmimin gözəl bir sözü vardı. İncisənətdə sən kimilər çoxdan, amma Neft Akademiyasında sən tək olacaqsan. O elə də var idi. Bəzi övladlar kimi valideynlərə diplomu verir. Buyur, sən bunu istəyirdin, mən sənə verirəm. Ancaq mən öz sənətimdən məşğul oluram, belə mi? Çünki mənim sənətim onunla paralel davam edirdi. Mən elə o yəni Neft Akademiyasında tələbəlik vaxtlarımda da yəni artıq sənətim, fəaliyyətim gedirdi. Mən səni ailəni çox yaxşı tanıyıram. Ata nə edir onda? Diplomu verəndə ki, oxumayasın. Yəni, atam öncədən söz vermişdi ki, əgər sən mən istədiyim ali məktəbə daxil olsan, mən onda sənin sənəti davam etdirməyində heç bir belə deyək də, məhdudiyyət qoymayacağım. Çünki mənim atamın incəsənət sahəsi ilə bağlılığı olduğu üçün o məhdudları mənə qoya bilərdi. Mən də onun istəyini yerinə getirdim. Bu arşın malalanda deyir, hələlik yox deyir, hələlik sən deyən oldu. Hələlik mən deyən oldu. Amma Neft Akademiyasını valideynlərimin istəyi ilə bitirdim və yenə də deyirəm, çox qururla söyləyirəm ki, çox fəxr edirəm ki, mən Neft Akademiyasının tələbəsi olmuşam və oranın yetirməsiyəm. Kamran, kim idi Kumirin uşaqlıqda? Azərbaycan musiqisindən. Ya bu yəqin sirdir, bu yəqin bir şey. Brilliant Dadaşovanın çox
böyük perestişkar olmuşam. Yani benim devrimde olan ifaçılardan gelir. Tabii ki yani en artık ne Reşit Bey, bu tür Şevkerek Bey. Yani bu artık neye gelir ki bunu söylemeye ihtiyaç yoktu. Çünkü senete her adımı atan insan için bu senetkarlar, bu senetkarlarla zaten mahnı janrı başlayır. Ona evet. göre düşünürüm ki yani bu demek biraz pafaslı çıkardı. Çünkü Reşit Bey bu tür Şevkerek Bervan'ın Zeynep Hanlı Armağan'ın ifasında dinlemişi bütün mahalları. Ama ben hem de Rus bölmesinde okuduğum için ve Azerbaycan musikisine biraz böyle geç geldiğim için böyle keşfeledim özüme ve Brilliant Dadaşma benim çok sevdiğim ifaçıdır. Bunu sen de bilirsen, bunu çok dostlarım bilir yani. Beyaz
Mən sənin yaradıcılığını çox yaxşı bildiyim üçün istərdim tamaşaçılarda bilsinlər ki, sən Bakı payızı müsabiqəsinin, Qızıl Açar müsabiqələrinin laureatı olmuşsan, bu barədə xahiş edirəm. Həm də onu qeyd edim ki, əziz tamaşaçılar, Azərbaycanımızın çox məşhur hal-hazırdakı ulduzları orada iştirak etmişdi. Tünzali Ağayeva, Səidə Sultan, Zamur Əmraslanov. Elə sizin sözünüzə qüvvət, mənə elə gəlir 88-ci ildən sonraki Bakı payızından sonra ən belə parlaq bir Bakı payızı da bizim belə deyək, dönəmimizə düşdü və mən çox artıq adlarını hamısını sadaladınız. Bu gözəl bir sastafla Heydər Əliyev sarayında yəni gənc estrada ifaçılarının müsabiqəsinin laureatı olduq hamımız. Kamran, sən burada çox işlədin, çox fəaliyyət göstərdin və birdən-birə Rusiyaya getməyə qərarını verdin. Niyə görə? Bu sadəcə olaraq şəxsi mənim özümlə bağlı idi. Yəni ki, mənim heç bir başqa bir belə deyək, nə bir inciklik və yaxud falan elə bir şey yox idi. Sadəcə olaraq mənim özümlə bağlı bir şey idi və mən qərara gəldim və getdim. Mən səni izləyirəm, bilirəm ki, orada sənin uğurların çoxdur. Məni çox sevindirir. Hətta deyərdim ki, əvvəllər buradakı işlədiyim vaxtlardan da daha çox uğurlarım var. Bu nədən irəli gəlir? Düşünürəm ki, hamımız, yəni sən özün də ifaçısan, sənətdə olan insan mənim yadımdadır. Mirzə Babayev rəhmətlik həmişə deyərdi ki, ifaçı yaşa dolana qədər örgənir, örgənməlidir. Deyirdi, mənim 95 yaşım var, mən indi də örgənirəm. Bir də çox yaxşı bilirəm ki, tez-tez dəvətlər alırsan. Hətta Moskvadan Noruz bayramı keçirilmişdi, festivallar keçirilir. Sən ora dəvət alırsan. Dəvət alıram, təşəkkür edirəm bunu vurğuladınız. Çünki Sabyanin, Moskvanın meri Sabyaninin hər il martın 21-i Moskvada, Rusiyada Novruz günüdür. Və hər il orada böyük bir Novruz festivalı keçirilir və Novruz bayramını qeyd edən bütün xalqlar böyük bir festivalda iştirak edir. Hər ildə hər bu ölkənin nümayəndələri öz mədəniyyətini, mətbəxini orada təqdim edir və bu pandemiyadan öncəki vaxtlar hər il bu festival keçirilirdi və hər il mən o festivalın yəni Azərbaycandan təmsilçisiydim və bu mənim üçün çox qürur verici idi. Təbii ki, Rusiyanın digər şəhərlərində də çox bir çox festivallar olur, amma ki, bu mənim üçün iki qat bayramdır, çünki mən Novruz bayramını da çox sevirəm. Son zamanlar sənin Amerikada yaşayan Sheila ilə müğənnimiz, yəqin tamaşaçılar yadına gələr, onun bir mahnısı vardı. Sev. O mahnı ilə məşhur olan Sheila ilə gözəl bir duetiniz var. Və bu duet çox məşhurlaşdı. Xahiş edirəm bu barədə. Mən də çox şad oldum. Sheila mənə Los Angeles-dən zəhv vurdu elə Moskvaya. Dedi ki, bəs mən istəyirəm vətən haqqında, çoxdan da efirlərdə deyiləm, çoxdan da yaradıcılıqla məşğul olmuram və Sheila mənim sinif yoldaşım olduğum üçün yəni bu təklifdə bulundu. Mən də böyük məmnuniyyətlə bu təklifi qəbul elədim. Biz o Los Angeles-dən gəldi, mən də Moskvadan. Biz bir günlük ikimiz də, onun üçün daha əziyyətli idi. Burada studiyada mahnını lent yazıya aldıq. Ondan sonra hələmiz yenə də qayıtdıq öz ölkələr, yaşadığımız ölkələrimizə. Orada hamımız öz klipdən bir parçalarımızı çəkdik və sağ olsun Agilem Guliyev də onu birləşdirdi və elə dünya Azərbaycanlıların həmrəylik gününə o klip artıq efirə getdi və bu mahnını da elə bu layihəni də məhz onun üçün hazırlamışdıq. Görün bu neçə bir həm sinif yoldaşların, həm iki qürbətdə yaşayan azərbaycanlıların, yəni bir çox insanların birləşik bir proyekti idi və bu çox gözəl bir proyekti. Mənim özümə də çox xoş oldu. Kamran, mən sənə çox təşəkkür edirəm. Bir daha qeyd edirəm, əziz tamaşaçılar, Kamran məhz bizim verilişə görə Moskvadan bura gəlib. Çox minnətdaram sənə və istərdim ki, verilişimizi həmin o gözəl duetlə bitirəsən. Mən də sənə təşəkkür edirəm, bütün yaradıcı heyətə təşəkkür edirəm. Bir daha mədəniyyət kanalına öz dərin minnətdarlığımı bildirirəm. Musiqiçilərə dərin minnətdarlığımı bildirirəm. Və Sheila ilə olan duetimin belə bir balaca bir cover variantını biz yenə də deyirəm, vaxtımız az idi. Bu mahnı ilə də gözəl bir xoş təəssüratlarla bitirək. Təşəkkür edirəm hamıya.
hatireler unutulmaz. Takdim sensiz öten illeri sayır, doğma nefesinleri kucaklayır. Harda olsam yollarım senden geçir. Otlar yurdum Azerbaycan'ım. Uzakta olsam da ben fikrimde seninle yer. Arkalandığım uşaklık meskeni. Her vakit yüreğimde sen yolumu gözleyirsen. Ey benim sevimli doğma vatanı. Uzakta olsam da ben fikrimde seninle yer. Uşaklık meskeni. Her vakit yüreğimde sen yolunu gözleyirsen. Ey benim sevimli doğma vatanı. Her vakit yüreğimde sen yolumu gözleyirsen.